Kəlbəcərdə xidməti vəzifəsini yerinə yetirərkən mina partlayışı nəticəsində həlak olan Azertacın müxbiri Məhəmməd İbrahimov və Azərbaycan televiziyasının operatoru Siraj Əbşilovla bağlı dünyanın tanınmış ictimai-siyasi xadimləri Real televiziyasından açıqlama verib. Onlar Ermənistanın mina xəritələrini bu günə qədər təqdim etməməsini ciddi şəkildə qınayıb, dünya ictimaiyyətini bu məsələdə Azərbaycana dəstək olmağa çağırıblar. İlk öncə Kəlbəcər ərazisində faciəli şəkildə həlak olmuş Məhərrəm İbrahimov və Siraj Əbuşovun ailələrinə dərin hüzünlə başsağlığı verirəm. O cümlədən Ermənistan tərəfindən qoyulmuş minaların qurbanı olan insanlara görə təəssüf edirəm. Ermənistan mina xəritələrini paylaşmamaqla böyük cinayətlərə əl atır. Ermənistan Azərbaycanın vaxtilə işğalda olmuş torpaqlarına qoyduğu minaların xəritəsini verməlidir. Bu baş tutmayınca təəssüf ki, belə hallar uzun müddət davam edəcək. Ağrı Azərbaycan minaların konkret harda yerləşdirildiyini bilmir. Azərbaycan işğaldan azad etdiyi torpaqlarda normal həyatı bərpa etməlidir. Mina xəritələrinin verilməməsi beynəlxalq humanitar tələbdir. Hesab edirəm ki, beynəlxalq iqtisadiyyat MINUS qrupu üçün bu məsələ vacib olmalıdır. Beynəlxalq iqtisadiyyat mina xəritələrinin Azərbaycana verilməsi üçün Ermənistana mümkün təzyiqləri göstərməlidir. Bundan başqa Minsk qrupu Azərbaycanla Ermənistan arasında beynəlxalq səviyyədə qəbul olunmuş sərhədlərin bərpasına öz köməyini göstərməlidir. Çünki bu məsələ də gündən-gündən qızışmaqdadır. Bu regionda əməkdaşlığın yeni siması olmalıdır. Yəni bu məsələlərdə Minsk qrupu ümumiyyətlə beynəlxalq ictimaiyyət fəaliyyət göstərməlidir. In fact, iki Azərbaycanlı jurnalistin Qarabağda, Azərbaycan torpağında minaya düşməsi, separatçılıq, cinayətkar əməllərdir. Fransa təəssüf ki, bu hadisə susdu. Bu həm də Qərb mediasının başlıca hadisəsi olmalı idi. Həmrəylik olmalı idi. Çox biabürçü vəziyyətdir. Məsələn, Elə Makron bu adam Fransanı, jurnalistləri sevmir. O erməni separatçılarının mövqeyindən çıxış edir. Ermənlər İranc işlər görürlər. Onlar uzun müddət işğal altında saxladıqları Azərbaycan torpaqlarında Qara Qabda mina basdırıblar. Onlar indi mina və digər quruqların xəritələrini Azərbaycana təhvil verməlidilər. Azərbaycanlı jurnalistin həlak olmasının məsuliyyəti onların üzərindədir. Bəli, onlar məsuliyyət daşıyır. Onları müdafit edən Makron münasibət bildirə bilərdi, amma o beynəlxalq hüququ bilmir.